ölkələrdən hansının yanında olmaq istərdiniz? Rusiya yoxsa Türkiyə? Türkiyə. Səbəbi? Bir millət, iki dövlət. Heç birini. Niyə? Heç birini bəyənmədiyim üçün. Türkiyə. Səbəb? Səbəb tariximiz. Yanında olmaq. Yəni dəstəkləyərdim. Valla ilə Azərbaycanda olmaq istəyərdim, heç bir... Yəni belə deyil də, Rusiya-Türkiyə arasında münaqişəsində hansının tərəfindəsiniz? Hansının tərəfindəyəm? Tərəfsizəm, siyasətə qarışmıram. Sadəcə bir dənə... Türkiyə. Səbəb? Səbəb... Yəni bunun irqi səbəbi yoxdur açığı, yəni Türk milləti olduqları üçün yalnız onların tərəflərini tutmuram. Sırf siyasi tərəfi nəzərə alıb, birmanalı şəkildə Türkiyənin tərəfini tuturam. Axırıncı sualdır, Türkiyə siyasətində nəyi bəyənirsiniz ki, onun tərəfini? Türkiyə siyasətini bəyənib-bəyənməmək məsələsi deyil. Azərbaycan sadəcə strateji maraqlarını düşünüb cavab verirəm. Mən həmişə Türkiyənin tərəfində olmuşam. Müsəlman ölkəsi, hər zamanda müsəlman ölkəsinin öndə olması hər bir müsəlmanın arzusu. Və fitnə ilə hər zaman şeytan məşğul olur. Türkiyənin tərəfindəyəm. Yəni, Türkiyə həm qardaş dövlət olduğum üçün, yəni belə baxımdan. Həm də Türkiyə haqlıdır orada, məncə. Nədə haqlı olduğunu düşünürsün? Yəni, əvvəldən Türk torpaqları olub, doğru. Çox izah edə bilməyəcəm, bildiyim bu qədərdir. O, samolyot məsələsində də ki, Putin, necə deyim, geriyə çəkildi də. Erdoğan demişdi ki, məsələn, gedmək üçün də, məsələn, kim haqlıdırsa, qara qutu asılandan sonra geri çəkilsin də prezidentliklə. Putin çəkilmədi. Məncə də Türkiyə orada günahsız idi. Heç birini. Səbəb? Səbəb odur ki, yəni kimin tərəfini tutsam, bizim millət elər ki, səni daşlayacaq, deyəcəklər ki, məsələn, adi bir Fransanın tərəfini tutanda belə adamı daşlayırlar, adam tərəf tutmağa qorxur yəni. Ona görə də heç birinin tərəfini tutmuram. Yəni, cəmatın fikri ilə yaşamayın əsasınız? Yox, mən öz rahatçılığımı fikirləşirəm, cəmatın fikrini yox. Belə deyim, bizə daha yaxın əlbəttə ki, Türkiyədir, çünki həmişə tarix boyu da bizə Türkiyə kömək eləyib. Yəni, Rusiyanı da dost ölkə kimi görmüşəyəm, həmişə zəbd edib torpaqlarımızı götürüblər, hamı bilir onu tarix oxuyan. Amma bu dəqiqə, indiki zamanda Rusiyanın da yaxşı əlaqələrimiz var, Türkiyənin də. Ona görə mən şəxsən hansısa birini seçə bilmərəm, hər halda bu idam eləyən bir seçmə olmalıdır. Bir də, yəni, mən baxır da. Təbii ki, Türkiyə. Yəni, münaqişənin başlama səbəbində Rusiyanın səhvi var idi, hava sahəsini pozdu. Öbür əliyə münaqişə başladı. Yəni, bundan əlavə Türkiyənin eyni milliyyətdənik. Əsas səbəb budur. Eyni milliyyətə nümayənələrik. Bilirsiniz, mən axır vaxt internetlə baxıram, eləyirəm. İnternetdə çox ciddi bir düzgün yazmırlar. Ona görə mən biraz güdürəm, amma bir ziyalı adam kimi, bir savadlı adam kimi barmaq arası hər şeyə özüm dərk edirəm. Mənə elə gəlir ki, Türkiyənin tərəfini saxlanmaq lazımdır. Amma düzgün də ölür bu, araki qatışıb düzgün də ölür. Rusiya biraz agresiv özünü göstərir. O məsələ ki, Türkiyənin sərhətini keçib dairə keçmir, o mənə açıq qalıb. Çünki bilmirsən kimi inanasan. Bir var yuridik tərəf, bir var insan tərəf. Ən aldada ki, gərək türkləri o samolyotu vurmayıdılar. Mən ona razı deyirəm ki, onu vurublar. O vurandan sonra da o paraşutla düşəndə konvensiyanın, beynəlxalq konvensiyanın qərarı var. Paraşutla düşən adamı vurmazlar. O mənə çox dəhşət edir, dəhşətə gətirir. Amma belə baxanda, bilirsiniz, hər iki tərəfdə də belə birisi axmaqlıq eləndir, səhbini o burada ayağına qabağa baxdır. Ona görə də belə ürəyimlə Türkiyədir. Amma belə yuridik dərəkdən baxanda, əgər doğrudan da səhrəti keçməyir, lap keçibsə vurmalı döyülür, o insandır, onun da uşağı var, onun da ailəsi var, o paraşutla düşəni vurmalı döyülür. Mənim fikrim budur.
Rahatsız. Sual belədir gənclərdən, çox uzatmayayım. Türkiyə, Rusiya münaqişəsi oldu və bu münaqişədə hansı ölkənin tərəfindəsiniz? Türkiyə. Türkiyə. Azərbaycan. Allah şaşı olsun. Eşq olsun.